Salam əziz 5-cilər. 7 dərsimizdə sizi xoş gördük. Hər dəfə olduğu kimi bu dərsimizdə də biz sizinlə həm mətnlər üzrə işləyib, həm də dil qaydalarımızı möhkəmləndirəcəyik. Gəlin görək, bugün dərsimizdə biz hansı bacarıqlara yiyələnməliyik. Bugün əsərdəki qəhrəmanın xarakter və hərəkətlərini qiymətləndirməklə mətndəki əsas fikri müəyyənləşdirməli, yazıda rəqəmlə göstərilmiş sayları düzgün oxumalı və cingiltili samitlə bitən sözlərin yazılış qaydalarına əməl etməliyik. Gəlin əvvəlcə sizə belə bir sual verim. Olimpiya oyunları haqqında nə bilirsiniz? Uşaqlar, bax, gördüyümüz bu 5 halqa bilirik ki, olimpiya oyunlarının rəmzidir. Bəs biz bu oyunlar haqqında nə bilirik? Gəlin, bildiklərimizi yada salaq və cavab verməyə çalışaq. Əminəm ki, hər biriniz olimpiya oyunlarının beynəlxalq idman yarışı olduğunu və 4 ildən bir keçirildiyini bilirsiniz. Hətta bu yaxınlarda bizim vətənimizdə də yay olimpiya oyunları keçirilmişdir. Uşaqlar, bəs sizcə paralimpiya nə deməkdir? Bu yarışma kimlər arasında keçirilir? Şəkildən də görürsünüz ki, paralimpiya əlilliyi olan şəxslər arasında keçirilən idman yarışlarıdır. Əziz dostlar, biz bu yaxınlarda sizinlə dərsliyimizdə dünyanın ən sürətli adamını keçmişik. Gəlin görək, həmin mətndə oxuyarkən biz hansı yeni sözləri gördük? Bizim burada tanış olmadığımız sözlər ola bilər. Bunlardan biri stres sözüdür, amputasiya və mil sözüdür. Hər dərsimizdə olduğu kimi biz yeni sözlərin mənalarını izahlı lüğətdən öyrənməli və onu nitqimizdə istifadə etməliyik. Uşaqlar, gəlin görək, stres sözü nə deməkdir? Yəqin ki, biz bunu gündəlik həyatımızda istifadə edirik. Stres sözü gərginlik, mənəvi sarsıntı deməkdir. Amputasiya sözü insanın ətraf orqanının cərrahiyyə yolu ilə kəsilməsidir. Bir də burada yeni sözümüz mil sözü var. Mil müxtəlif ölkələrdə müxtəlif uzunluğa bərabər məsafə ölçüsüdür. Uşaqlar, bəzi yeni sözlərimiz var ki, onlar mətndə müxtəlif mənalarda işlənə bilər. Bizim burada əsas vəzifəmiz həmin sözü məhz kontekstə uyğun, yəni mətndəki mənasını bilməkdir. Məsələn, yəqin ki, siz mil sözünü başqa yerlərdə də rast gəlmişsiniz. Mil uzun nazik çubuqlar var, hansı ki, toxuculuqda həmin əşyalardan, həmin o millərdən istifadə olunur. Lakin dərslimizdə olan mil sözü isə həmin nazik uzun çubuqları deyil, məhz məsafəni, uzunluq vahidini bildirir. Ona görə də biz sözü kontekstə uyğun, yəni mətndəki mənanı düzgün tapmalıyıq. Uşaqlar, indi isə gəlin, mətnimizin, yəni hekayəmizin baş qəhrəmanı olan Glenin xarakterinə uyğun sözləri və ifadələri seçək. Yadınızda saxlayın ki, hər hansı bir obraz haqqında danışarkən, onun xüsusiyyətlərini seçərkən, məhz mətndəki fikirlərə əsaslanmalıyıq. Məsələn, biz mətndə Glenn haqqında hansı keyfiyyətləri üzə çıxardıq? Burada verilib bizə mehribanlıq. Ola bilər ki, Glenn mehriban bir uşaq olsun, mehriban insan olsun. Lakin, məhz bu mətndə verilmiş məlumatlarda onun mehribanlığı qabarıq şəkildə göstərilməyib. Biz əsasən onda həyat eşqini görürük, cəsarəti, qələbə əzmini, iradəni, səbri, çalışqanlığı və inadkarlığı görürük. Bəli, mətnimizdə əsas qabardılan keyfiyyətlər məhz bu keyfiyyətlərdir. Son günlərdəki mətnlərdə biz yüksək insani keyfiyyətlərin aşılandığını görürük. Hansı ki, biz hələ ilk dərslərimizdən belə iradənin, dostluğun, eləcə də fədakarlığın insana nə qədər lazımlı bir keyfiyyətlər olduğunu şahidi oluruq sizinlə birlikdə. Eləcə də bu mətnimizdə biz, bax, insanın lazım olan ən müsbət keyfiyyətləri Glenin timsalında görürük. Uşaqlar, sizcə Glenin ayağa qalxa bilməsi bizə nəyi sübut edir? Yəni, müəllif bizə, bax, bu hekayə ilə nəyi bildirmək istəyir? Əlilliyi olan insanlarda hansı mənəvi keyfiyyətlər olmalıdır ki, həyatda uğur qazana bilsinlər? Afərin sizə! İnsan həyatda istədiyi hər şeyə yalnız iradənin, çalışqanlığını və güclü məqsədinin sayəsində çata bilər. Eləcə də, baxın, mətnimizin əvvəlində belə bir Winston Churchill'in belə bir epigrafı verilib. Uğursuzluq qismət deyil, uğurun sonu yoxdur. Hər şeyi iradə həll edir. Uşaqlar, mən fikrimin əvvəlində də bu sözlərə, hikmətli sözlərə epigraf dedim. Siz tez-tez epigraflara rast gəlirsiniz. Bəs epigraf sözü özü nəyi bildirir? Epigraf əsərin və ya onun bölmələrinin başlıqlarından sonra yazılan sözlərdir. Bunlar əsasən hikmətli sözlər olur və mətnin əsas fikri ilə, əsas ideya
ideyası ilə səsləşir. Elə buradan da o nəticəyə gələ bilərik ki, mətnimizin, hekayəmizin əsas ideyası məhz iradənin hər şeyi həll edə bilməsidir. İnsanın iradəsi güclü olarsa, məqsədi güclü olarsa, o bütün çətinlikləri dəf edər və qarşısında qoyduğu məqsədə çata bilər. Uşaqlar, biz sizinlə əvvəlki dərslərimizdə də hekayə xəritəsinin üzərində işləmişik. Bunu mən sizə əlavə olaraq bir tapşırıq kimi verirəm. Siz öz dərslərinizdən istifadə edərək hekayə xəritəsini dəftərinizə çəkəcəksiniz və burada olan boşluqları dolduracaqsınız. Burada əsərin adını qeyd edirsiniz, mövzunu, məkanı, ideyanı, zamanı, baş qəhrəmanı və digər obrazları qeyd edəcəksiniz və sonra isə ardıcıllıqla hekayədə baş verən hadisələri yerinə yazacaqsınız. Bu sizin üçün əlavə bir tapşırıqdır. Əziz uşaqlar, gəlin indi isə mətndə rast gəldiyimiz saylarla bağlı danışaq. Siz ibtidai siniflərin sayların yazılışı ilə deyilişi arasında bəzi fərqlərin olduğunu bilirsiniz. Məsələn, mətndə 4-06 dəqiqə və eləcə də Roma rəqəmləri ilə verilmiş sayı görürük. Gəlin görək, biz bu sayları necə oxumalıyıq? Yadınızda saxlayın ki, saatı bildirəndə biz buna deməliyik ki, 4 dəqiqə 6 saniyə və eləcə də burada 20-ci əsr olduğunu hər birimiz bilməliyik. Uşaqlar, 4-06 rəqəmləri ərəb rəqəmləri, digəri isə Roma rəqəmləridir. Baxın, bu şəklə də diqqət yetirin. Roma rəqəmləri, bax, insanın barmaqlarına oxşadılaraq yaranmışdı. Məsələn, bir göstərərək biz bunu ifadə edirik. Birinci sayılır, ikinci, üçüncü, beş, baxın, əlləri bu formada tutanda 5-ciyə, çarpaz formada tutanda isə artıq 10-cu, yəni 10 barmaq sayını göstərir. Yəqin ki, hər biriniz Roma rəqəmlərinin yazılışını və düzgün oxunmasını bilirsiniz. Uşaqlar, mətnlərdə bax belə sayları, rəqəmləri görərkən düzgün tələffüz qaydalarına əməl etməlisiniz. Gəlin görək, növbəti tapşırığımız nədir? Mətndə altından xətt çəkilmiş sözləri tələffüz etməliyik. Uşaqlar, görürsünüz ki, məktəbdə yazılıb, amma bunun tələffüzündə bəzi fərqli məqamlar var. Məsələn, baxın, burada xıştırıq səsi var və qırmızı hərflə verilmiş P səsi var. Digərinə baxırıq, məktəbi, burada isə bir dənə dəyişiklik var. Deməli, uşaqlar, burada baxın, Q hərfi var. Q hərfi, biz bilirik ki, bəzi məqamlarda, bugün ondan danışacaq biz, bəzi məqamlarda xıştırıq səsini ifadə edir. Bax, biz bu səsi də artıq bilirik, bu Ş səsidir. Məktəb tələffüz edəndə biz həmin səsi görürük. Eləcə də ürək, çiçək, bax, həmin səs xıştırıq səsidir. Uşaqlar, indi isə baxırıq biz, bax, bu B hərfinə. Gəlin birlikdə diqqət yetirək. Bax, hər ikisində B yazılıb, lakin birində P formasında tələffüz olunur, digərində isə olduğu kimi qalıb. Bəs sizcə hansı qaydalara əsaslanır baxın bu dəyişiklik? İndi sizinlə bax həmin qaydaları öyrənəcəyik. Dilimizdə bəzi cingiltili samitlər var ki, hansı ki onlar, mən yazıram, siz də özünüz qeyd edin, B, D, G və C samitlərdir ki, bu samitlər sözlərin sonunda fərqli tələffüz oluna bilir. Gəlin görək, fərqli tələffüz nəyə əsaslanır? Baxın, uşaqlar, elə verdiyimiz məktəb sözünə baxırıq. Məktəb sözü təklikdə işləndikdə, gəlin birlikdə yazaq, təklikdə işlənəndə cingiltili samit öz kar qarşılığına keçir. Görürsünüz ki, təklikdə işləndi. Digərinə baxırıq, birinci sözümüzə baxır uşaqlar. Özündən sonra nə gəldi? Samit deməli. Həm təklikdə işlənəndə, həm də özündən sonra samitlə başlanan şəkilçi gəldikdə öz qarşılığına keçəcək. Məktəbdə həmçinin bu şəkilçi olmaya da bilər, söz də ola bilər. Əgər yenə də baxırıq ki, məktəb sözündən sonra gələn söz də samitlə başlayırsa, yenə bu səs, p səsinə keçəcək. Amma digər sözə baxaq, məktəbi özündən sonra sait gəldi, heç bir dəyişiklik baş vermədi. Deməli, bəzi cingiltili samitlər, xüsusilə də B, D, G, C samitləri təklikdə gəldikdə öz qarşılığına, kar qarşılığına keçir. Özündən sonra samitlə başlayan şəkilçi və ya söz gəldikdə yenə qarşılığına keçir, lakin özündən sonra saitlə başlayan şəkilçi və ya söz gəldikdə isə heç bir dəyişiklik baş vermir. Gəlin indi isə birlikdə bu dediklərimizi tapşırıqların üzərində icra etməyə çalışaq.
Uşaqlar, dərsinizdə də belə bir tapşırıq var. Mənimlə bərabər siz də dəftərinizə yazmalısınız. Verilmiş söz birləşmələrini tələffüz formasında qeyd etməliyik. Tüfəng atmaq. Baxırıq uşaqlar, tüfəng sözü bayaq dediyimiz g samiti ilə bitir, cingiltili samitlə. Dediyimiz qaydaya əsaslanıb deyə bilərik ki, özündən sonra nə gəldi uşaqlar? A. A sait olduğuna görə, deməli bu sözün tələffüzündə dəyişiklik baş verməyəcək. Sonuncu hərif x şəklində tələffüz olunur. Sözün sonunda q samitin tələffüzünə bağlı biz növbəti dərsimizdə keçəndə öyrənəcəksiniz ki, sözün sonunda q hərfi bəzi sözlərdə x səsinə keçir. Lakin bugünkü bizim dərsimiz cingiltili samitlərin söz sonunda tələffüz qaydasıdır və bu zamanda biz görürük ki, özündən sonra atmaq, yəni a saiti gəldiyinə görə heç bir dəyişiklik baş vermədi. İndi baxırıq digər söz birləşməsinə. Burada g samiti var. Özündən sonra nə gəldi uşaqlar? Samit. Deməli, samit gəldiyinə görə g, q əvəzlənməsi baş verəcək. Burada artıq nəhəng div olacaq. Diqqət edin, deməli, özündən sonra samit gələndə dəyişiklik olur. Çələng, hürmək. Baxın, yenə də g hərfi verilib, lakin özündən sonra samit gəldiyinə görə burada da bildiyi ki, dəyişiklik baş verəcək. Çələng, hürmək. Sözün sonunda q samiti xışdırıb kimi tələffüz olundu. Uşaqlar, baxırıq, corab, toxumaq. Yenə də b hərfidir və b hərfindən sonra samit gəldiyinə görə olacaq corab, toxumaq. İndi gəlin, baxaq, kitab, oxumaq. Özündən sonra nə gəldi? Sait gəldiyinə görə artıq burada olduğu kimi qalacaq. Uşaqlar, bu qaydalar həm özündən sonra sözə aid olur, həm də özündən sonra şəkilçiyə. Hər ikisinə baxmaq lazımdır. Quta bişirmək. Baxırıq, yenə özündən sonra samit olduğu üçün burada da b, p əvəzlənməsi baş verəcək. Qutab bişirmək. Qanat çalmaq. D hərfidir. Özündən sonra samit gəldi. Bu zaman yenə də dəyişəcək olacaq. Qanat. Çalmaq. Kənd adamları, D hərfi, özündən sonra sait gəldiyi üçün burada da olduğu kimi qalacaq. Kənd adamları. Dinc oturmaq. C hərfi, özündən sonra saitlə başlayan söz gəldiyi üçün burada da heç bir dəyişiklik baş verməyəcək. Dinc oturmaq. Ağac kökü baxırıq. Samit gəldiyi üçün afərin sizə. Burada artıq c, ç əvəzlənməsi baş verir. Uşaqlar, deməli, bir də təkrar ona baxırıq. G, b, d və c samitləridir. Sözün sonunda tələffüz qaydaları bax bu formadadır. Bizə bəzən sözlər verilir və biz düşünə bilərik ki, görəsən, corab yazırıq, yoxsa corab yazırıq. Bax, belə bir məqamda biz ona saitlə başlanan söz və ya şəkilçi artırıb, sözün hansı hərflə yazıldığını tapa bilərik. Məsələn, çox fikirləşirəm ki, corab yazım, yoxsa corab yazım. Ola bilər də, indi hansısa bir söz ola bilər ki, siz onun yazılış qaydasını bilməyəsiniz. O zaman mən tez ona, tutaq ki, ın şəkilsini artıraram. Deyəcəm ki, corabın. Artıq saitlə başlayan şəkilçi artıranda o dəqiqə görünür ki, burada b hərfidir, p deyil. Məsələn, corabın deyə bilmərəm. Amma mən ona samitlə başlayan şəkilçi artırsam, yenə də burada dəqiq bilə bilməyəcəm. Çünki tutaq ki, corabdan tələffüzü verəcək. Deməli, uşaqlar, sözün sonundakı samitin kar ya cingiltili olmasını bilməkdən ötürü nə etməliyik? Afərin sizə. Onlara saitlə başlanan söz və ya şəkilçi artırıb müəyyənləşdirməliyik. Əziz dostlar, gəlin dediyimiz qaydaları növbəti tapşırıqda icra edək.
Əhəng sözü var dilimizdə, bilirsiniz. Əhəng. Görəsən, mən bu sözü günan yazmalıyam, yoxsa künan? Onun üçün bayaq dediyim qaydadan istifadə edək. Gəlin, əhəng sözünə saitlə başlayan şəkil çağırtıraq. O zaman olacaq, əhəngin. Gördünüz ki, saitlə başlanan şəkil çağırtırdıqda g olur. Deməli, bu söz g ilə yazılır. Palıt. Tutaq ki, palıt deyirəm, bilmirəm, dığdan yazmalıyam, yoxsa tığdan. Yenə də ona mən saitlə başlayan şəkilçi artırmalıyam. Palıdın, palıdın deyən kimi artıq əmin oluram ki, bu söz dığdan yazılır. Növbəti sözümüz turac sözüdür. Turac deyəndə, uşaqlar, biz dedik ki, təklikdə bu sözləri deyəndə öz qarşılığına, kar qarşına keçir. Çünki turac deyirəm, palıt deyirəm. Lakin buna yenə də saitlə başlanan şəkil çağırtıranda, məsələn, turacın olur artıq. Turacın, mən onu tələffüz edə bilmərəm. Ona görə də burada c samitini yazırıq. Ahəng, ahəng deyirəm. Amma gəlin bir sait artıraq ona. Ahəngi, sait artıran kimi biz görürük ki, bu hərf g hərfi olmalıdır. Kabab, kabab deyərkən görürük ki, p səsi var. Lakin kababın deyəndə, yenə də biz görəcəyik ki, burada b hərfini yazmalıyıq. Sonuncu sözümüz pələng sözüdür, uşaqlar. Pələng, q ilə tələffüz olunur. Bəs bu söz necə yazılır? Pələngin, bəli. Biz ona saitlə başlanan şəkilçi artıranda o dəqiqə görünür ki, bu söz q ilə yazılır. Uşaqlar, digər sözləri də siz özünüz bu formada tələffüz edib onlara şəkilçi artırmaqla asanlıqla tapa bilərsiniz. Uşaqlar, dərsinizdə də bax belə bir tapşırıq var. Gəlin mənimlə birlikdə bu cümləni oxuyaq. Başına əlvan güllərdən çələng qoymuş gənc qız səhəngini su ilə doldurub kəndə sarı addımladı. Cümləsində neçə sözdə g hərfi q kimi tələffüz olunur? Baxaq görək ümumiyyətlə g hərfi olan sözlər hansılardır? Güllərdən çələng gənc səhəngini. Bax bu sözlərdə g hərfi var. İndi görək hansında Q səsini ifadə edir. Uşaqlar, sözün əvvəlində G hərfi elə G kimi tələffüz olunur. Biz bunu bilirik. Bizim dediyimiz bayaqki qaydalar sözün sonunda gələn G hərflərinin tələffüzü ilə bağlıydı. Deməli, güllərdən sözündə Q səsini ifadə etmir. Gələk, baxaq çələng sözünə uşaqlar. Sözün sonunda G var. Özündən sonra nə gəldi? Samit gəldi. Deməli, biz demişdik, özündən sonra samit gəldiyinə görə bu söz öz qarşılığına, kar qarşılığına keçəcək. Deməli, bir dənə sözü tapdıq. Yenə burada sözün əvvəlində gənc sözü var. Sözün əvvəlində g samit işlənib, heç bir dəyişiklik baş verməyəcək. İndi gəlin bu səhəngini sözünə baxaq. Səhəngini sözü, sözün sonundadır səhəngidə g. Özündən sonra nə gəlib uşaqlar? İ, sait gəlib. Sait gələndə biz dedik ki, heç bir dəyişiklik baş vermir. Ona görə də bu sözdə q-q əvəzlənməsi yoxdur. Deməli, sualımızın cavabı A variantıdır. Bir sözdə q-q əvəzlənməsi baş vermişdir. Əziz dostlar, biz bugün sizinlə dünyanın ən sürətli adamı mətn üzərində işlədik və eləcə də sözün sonunda gələn cingiltili samitlərin tələffüzü ilə bağlı qaydaları öyrəndik. Dərsimizin ortasında mən sizə hekayə xəritəsini göstərdim və tapşırdım ki, çalışın dəftərlərinizdə bu sxemi işləyəsiz maraqlı tapşırıqdır. Gələn dərsimizdə görüşərik. Sağ olun, sizə uğurlar. Hello, dear fifth graders. It's English lesson again. I hope you are doing fine. Let's begin our lesson. Our topic is Let's Meet New Teachers. In this lesson, you are going to talk about people's appearance. In order to talk about somebody's appearance, there are some vocabulary that you need to know, which are about body parts or some adjectives to describe people. We'll learn this all in this lesson together. Let's begin. In the picture, we can see two teachers. As the name of our unit is Let's Meet New Teachers, we are going to start with the teachers. We are given two teachers and one description. We have to guess which teacher is being talked about. Let's see together. Let's underline the verbs that are important for us, that are keywords to describe someone. So, Sarah Turner is our art teacher. She is 38. She has got short, blonde hair. So one description about somebody's hair, short, blonde hair. Let's look. Short, you know, is opposite of long.
She has got short blonde hair. If we see in the picture, this lady has got short and blonde hair. Blonde means yellow. We don't have to say yellow hair. To describe the hair, we say blonde. Blonde hair and short. But this lady has got long hair, yes? And says she is not tall. Being tall or being short? So which one is taller? She's shorter, yes, but the other teacher is taller. But we are looking for is not tall. Somebody who is not tall. She always wears glasses. Can you see glasses here? No, we can see that this lady is wearing glasses. So this is the description of this teacher. So our description is about this lady, this new teacher. So this is Sarah Turner, as we see in the description. Next one, we've got two teachers, two male teachers. And let's read. What do you think? Who is description about? Let's see. Jamal Guliyev teaches history. He is 40. He is very tall and slim. Slim means not fat. Slim. He has got a long black mustache. His hair is curly. So we learned two new words. Mustache is the hair on the male's upper lip, like here, above the male's upper lip. These are mustache. And curly means not straight, like wavy. If the hair is like this, we call it curly. So let's look at these two men. Who is tall? We said tall, this one, yes? Who is slim? Actually, both of them are slim, but we are looking for tall and with black mustache. Black mustache is here, yes? So we are talking about this teacher. He is Jamal Guliyev. And let's continue with the next picture. Again, description of two men. Michael Stark is our sport coach. He is 59. He is very fit at this age. So he is 59, but he is very fit. Fit means having a very strong body shape, having very fit body, having an athletic body, okay? So he is very fit. He has got a beard and mustache. His hair is gray. He has got a beard. Beard is the hair under somebody's lips, under somebody's mouth. So below the mouth, some men are keeping beard. This is the beard, okay? In this picture, you can see that this man has got a beard. But this man hasn't got a beard. But he has got a mustache, yes? So, beard, also gray hair. When you have somebody who is old and his hairs are in the light color, we call it gray hair, okay? He has got gray hair. So let's see the answer. This is description about this man. And one more example to discuss. Let's look at these two ladies and read the description about them. Let's underline the keywords when solving some problems, when doing some exercises. It is good to highlight or underline things. So in your copybooks, you can always use this method, underlining or highlighting. So let's look here. Sofia Aliyeva is our math teacher. She is 32. She has got long, straight hair. Long and straight hair. Let's look at this, ladies. She has got a long and straight, which means not curly. She has got long and straight hair. Her eyes are blue. Her eyes are blue. Let's look. Blue eyes. Can you see? What about her eyes? She's got brown eyes. Yeah? And she is fair-skinned. Fair-skinned means her skin color isn't dark. It's like, we call it white, but for talking about skin, we don't say white skin, we say fair-skinned or dark-skinned. Opposite is dark-skinned. So, as you see, dear students, the answer is number three, she is Sofia Aliyeva. And now we are going to learn some vocabulary to talk about people's appearance.
Let's learn the words together. You can take notes in your copybooks while I'm teaching here, okay? Let's go. Bald. Bald. This man is bald. It means that he hasn't got hair on his head. Curly, short hair. Let's look at this picture. Curly, you see, wavy hairs. We call it curly, short hair. This is hair. Let's repeat. Curly, short hair. The next one is beard. This is the hair below somebody's mouth. Below the man's mouth, actually. Men have got beard on their faces, like in this picture. Let's repeat, beard. Next word, long, straight, blonde hair. So we learned three words to describe a hair in one picture. Long, straight, which straight means not curly, and blonde hair. Let's remember, we call it blonde hair, not yellow hair. It is blonde hair. In this picture, we can see a mustache. Mustache is a hair above the man's upper lip. This is a mustache, okay? Another word to describe somebody is fit. Fit means in a good shape. To get a fit body, you can do lots of sports exercises and you can get strong muscles and then your body will look fit. Next one is about eyes, blue eye. If we talk about two eyes, we will say blue eyes. One eye, two eyes. Black eye or black eyes. She has got black eyes. If she's got two eyes, we say she's got black eyes. These are all vocabulary for today. I hope you will write them down in your copybooks and use them. And now we are moving to the next exercise. In this exercise, which is from your book, some words are given in a mixed order. We have to put them in the correct order and make up new correct sentences. Let's work together. How to start this sentence? You can see the capital letter here. We will start with that. My father Then we will look for the verb. The verb is has got is together. Has got, what has he got? A beard. Can you read this sentence, please? My father has got a beard. This is the correct version. Let's go to the next one. Again, to do such exercises, we are going to look for the capital letter. The capital M is here. So this is our first word. My. Let's look for a noun. My sister. Let's look for the verb again. Has got. Then we will look for the adjective. Long. Brown. Now we will put commas because we are listing some adjectives. Long, brown, curly hair. Curly hair. So let's read the sentence. My sister has got long, brown, curly hair. So three words to describe my sister's hair. This is the correct sentence. Let's move on to the next one. Can you make this sentence, dear students? You will tell and I will write. Let's do it together. Many, we will start with the capital letter, many. Then if we say many, we need one plural noun here. Noun in plural. Let's search for the noun, girl. That's in plural, you see? Girls. Because it's many, we need a plural noun here. Many girls. Then in English, after the subject, predicate comes. So our predicate is here is like. Many girls like
What do mini girls like? Mini girls like long straight hair. Long straight hair. Do you agree with that? That mini girls like long and straight hair? Yeah, I think yes. Mini girls have long and straight hair. Sometimes we can see girls with short hair, but mostly they like long and straight hair. Let's do the next one. Let's make this sentence. We will start with the capital letter again. Look at. Look is always used with at. Look at this beautiful blonde girl. Look at this beautiful blonde girl. This is the correct version. And the fifth one, let's do it together. We will start our sentence with I, with the subject of the sentence. Subject is I don't like curly hair. I don't like curly hair. As we are done with the previous exercise, we are going to move on to the next exercise in your books. In your books, at the bottom of the page, there is an exercise which says a mistake detector. In these sentences, we are going to find the mistakes and correct them. So each sentence has got a mistake. Let's find them. Let's look at the first picture. What is the mistake here? He has got mustache. What's the mistake here? Guys, if there is a noun, and if the noun is in singular, we have to put a here. So he has got a mustache. Okay, this is correct now. In the second sentence, let's find the mistake. Her hair is a curly. Her hair is a curly. Can we say that? No, we cannot say a curly because curly is an adjective. We don't put article a in front of adjectives. So her hair is curly. This is the correct answer now. In third, she does fair-skinned. She does fair-skinned. What is the mistake here? Guys, we use does if there is a verb in the sentence. Do we have a verb here? No. She is a pronoun. Fair-skinned is an adjective. Adjective. So, in order to talk about adjectives, we use am is are, but not do does. So, we will say she is fair-skinned. This is the correct version. She is fair-skinned. Is it clear? Let's find more mistakes in these sentences. 4. She has got a blue eyes. What is the mistake here, dear students? A blue eyes. Is it true? No. Eyes is in plural, yes? Eyes, two eyes. We cannot use a here. We will say she has got blue eyes. Okay? Because eyes is in plural. And 5, she always wear glasses. There is a mistake here too. If we have she, we will put s to the end of the verbs. She wears glasses. She always wears glasses. This is the correct answer. She always wears glasses. And he does curly hair. Is it true? He does curly hair. Remember my previous explanation? Because curly hair is a noun, it's not a verb, we cannot say does here. We will say he has got curly hair. Now it's correct. Let's move on. It's your assignment. I want to give you a task to do. Write a paragraph to describe your favorite teacher. You learned so many words to describe people. Also, we saw some examples of teachers. Now I want you to write a piece of paragraph, a piece of writing about your favorite teacher. I'll see you next time. This was the end of our lesson. Take care and bye.
Salam uşaqlar. Mən bugün istəyərdim ki, bizim keşimizdə duran, bizim vətənimizi, torpağımızı qoruyan müzəffər ordumuz haqqında biraz məlumat verim və ordumuzun məğrur əskərlərini sizlə bir yerdə təsvir edək. Bildiyiniz kimi biz müharibə şəraitində yaşayırıq. Hər gün gözümüz ekranda qəhrəman əskərlərimizin igidlik nümunəsinə tamaşa edirik, onlarla fəxr edirik və gözümüz yolda onların torpaqlarımızın geri alıb, geri dönməyini gözləyirik. İnşallah Azərbaycan bayrağına, Şuşa torpağına da sancıb, bizim igidlərimiz geri dönəcəklər. Bugünlər mən istəyərdim ki, bir Azərbaycan əskərini təsvir edək və əlində bayrağı Şuşa torpağına sancan bir tərzdə onu təsvir edək sizlə. Uşaqlar, bunu təsvir etmək üçün bizə bir vərəq lazım olacaq. Vərəqi uzununa qoyacaq, yəni ayaq üstü əskərimizi təsvir edəcək deyə mən eskiz etmişəm artıq, amma əvvəlcə sizə onu çəkmək qaydasını öyrədəcəyəm, sonra keçəcək artıq rəngləməyə. Birinci, insan təsvir edəndə onun başını bədəndə heç olmasa 7 dəfə yerləşdirməyiniz lazımdır. Yəni, başı elə ölçüdə çəkməliyik ki, o nə böyük, nə kiçik olsun. Baş çəkəndə onu çalışın, aval formasında çəkin. Yəni, mən həmişə deyirəm uşaqlara ki, dairəvi çəkməyin, biraz uzun sov çəkin. Ondan sonra isə boğaz çəkib, mən de hasant yolundan çəkirəm. Çünki insan təsvir etməyi artıq siz qayda qanunla öyrənəcəksiniz 6-cı sinifdə. İndi isə bizə lazımdır bədənin əsas formasını təsvir etmək. Mən təsvir etmək istəyirəm bir əlində silah, o birisi əlində isə əskərimizin bayraq. Ona görə nə edirəm? Başı təsvir edirəm və çiyin hissəsini qeyd edirəm. Başın eni çiyin hissədə 3 dəfə yerləşməlidir uşaqlar. Ona görə kişi çiyinində mütləq belə olmalıdır. Ona görə fikir verin, baş və çiyinin uyğunluğuna diqqət etdim. Ondan sonra isə bədən hissəyə keçirəm. Bədən hissəsini qeyd edərkən yenə də diqqətli olun. Və əskərimizin əlində silah istəyirəm təsvir edim. İndi eskiz edirəm, ona görə fikir verə bilərsiniz ki, yəni dəqiqlik yoxdur hələ, sonda rəsmi çəkəndən sonra mən artıq onu dəqiqləşdirəcəm. Artıq xəttlər olduğu heç vaxt sizi narahat eləməsin. Bunun üçün sizin pozanınız var və lazım olanda pozan istifadə edərək artıq xəttləri silə bilərsiniz. Yəni, əskər paltarını əsasən rənglə göstərəcəyibiz. Yaşıl rəng istifadə edərək, yaşılın müxtəlif tonlarını istifadə edirik. Bildiyiniz kimi, əskər paltarı düşməndən qorunmaq üçün yaşılın müxtəlif və qəhvəyinin müxtəlif tonlarını istifadə edirlər. İndi isə baş hissəsinə başında dəmir papaq biraz hündürə qaldırırıq və dəmir papağın bu hissələrinə biraz qalınlıq veririk. İndi isə sifət hissəsini. Sifət hissəsini uşaqlar dəqiq eləməyə də bilərsiniz. Bu vacib deyil, çünki biz uzaqdan təsvir edirik. Əskərimizi çənə hissəsinə biraz kəskinlik verin, biraz üç bucaq forması alsın və əlində Azərbaycanın bayrağını təsvir edə bilərsiniz. Ay ulduzu uzaqdan görsəndiyinə görə tam dəqiq eləməyə ehtiyac yoxdur, bacardığınız qədər dəqiqləşdirin belə. Və bir təpəciyin üstündə təsvir edin. Əskərimizi. Beləliklə, uşaqlar, deməli, əskərin əsas formasını təsvir etdik və keçirik artıq sulboya və quaşla işimizi davam etdirməyə. Bizə iki fırça lazım olacaq, qalın və nazik fırçalar.
akvarel boya və guaş lazım olacaq. Əgər sizdə bu materiallar yoxdursa, rəngli qələmlərdən də istifadə edib rəngləyə bilərsiniz. Birinci mən başlayıram səmadan. Səmanı günəşli səma təsvir etmək istəyirəm, çünki artıq Qarabağın geri alınması bizim üçün yəni günəş çıxmağı, bir sabahın açılmağı kimi görsənir. Ona görə açıq rənglərdən istifadə edirəm. Rəngi götürərək palitrada qarışdırıram. Başlayıram rəngləməyə. İndi kənar hissələrə narıncı rəng əlavə edirəm. Günəş olan hissələr daha çox açıq sarı və yaxud ümumiyyətlə rəngləməyə bilərsiniz. Ağ saxlaya bilərsiniz. Çünki günəş o qədər güclü işıq saçır ki, hərdən siz günəşə baxanda onu ağ rəngdə görürsünüz. Akvarel biraz şəffaf boyadır. Əgər istəyirsinizsə ona tündlük vermək, ya onu tünd götürməlisiniz, ya da ki, biraz guaş qata bilərsiniz. Artıq səma hissəni bitirdiyinə görə keçə bilərik aşağı hissəyə. Ümumiyyətlə, günəşin qarşısında hər hansı bir cisim, obyekt durursa, onu tünd rəngdə rəngləmək lazımdır. Yəni, günəş arxası günəşə olduğuna görə, günəşin qarşısını, işığın qarşısını tutduğuna görə. İndi isə keçirəm daha xırda fırçaya. Və yaşıl rəngdən istifadə edərək, burada guaş da istifadə edə bilərəm, əskərimizin paltarını rəngləyirəm. Amma belə bir texnika var ki, yəni siz onu tamamilə qara yaxud tünd göydə rəngləyə bilərsiniz istədiyiniz zaman. O da gözəl effekt verəcək. Mən sonra bunun üzərinə qəhvəyə ləkələr qoyacağım. Çünki əskər paltarında dediyim kimi bayaq, Qarışıq rənglərdən istifadə olunur. Ayaqqabıları qara rəngdə olur və həmçinin əskərin kəməri də qara rəngdə olur. Onu yaddan çıxartmayaq. Və əskərin papağını da rəngləyə yaşıl rəngdə. Sonra keçək qara rəngə. Amma qara rəngə keçməmişdən bir addım qabaq uşaqlar. Suyu çirkləndirməməyə görə əvvəlcə əskərin sifət hissəsini, üz hissəsini rəngləyək ət rəngində və əllərini. Çünki sonra qarışıb suyumuz çirklənəcək. İndi isə keçirəm qəhvəyi rəngə və qəhvəyi rəngdən əskərimizin paltarının üzərinə elə bil ləkələr qoyuram. Belə parçalar əskərləri düşməndən qorumağa kömək edir. Və əskərimizin əlində olan silahı, onu nazik fırça ilə çəkirik. Diqqətli olun. Və bayrağımızı təsvir etməyə keçirik. Uşaqlar, bayrağımız bildiyiniz kimi mavi, qırmızı və yaşıl rəngdir. Bunun üçün mən biraz akvarel boyam istifadə edirəm. Qırmızı hissəsində ehtiyatlı olmaq lazımdır, çünki ay ulduzu rəngləməyək. Ay ulduzu hissəsini saxlamaq şərtindən. Amma dəqiq görsəməyinə ehtiyac yoxdur, çünki biz uzaqdan təsvir edirik. Lazım olsa, sonra quaşla üzərində ay ulduzu yenidən təsvir etmək olar və yaxud ağardıcı ilə o da bir üsuldur, siz yenidən təsvir edə bilərsiniz ay ulduzu. İndi isə sonda yaşıl rəngi əlavə edirik və gözəl bayrağımızı tamamlayırıq. Beləliklə, indi dəqiqləşdirmə hissələrini sona yetirək. Və uşaqlar, sonda aşağı hissəsini, torpaq hissəsini də tamamlayırıq sizlə və işimizi beləliklə bitiririk. Beləliklə, uşaqlar,
Bugünlər sizlə yollarını səbirsizliklə gözlədiyimiz qəhrəman ordumuzun bir nümunəsini təsvir etdik. Və evdə sakitlikdə mən inanıram ki, siz daha gözəl, daha dəqiq rəsim təsvir edəcəksiniz. Sağ olun, gələn görüşlərimizə qədər.